Fövqəladə Hallar Nazirliyinin rəhbərliyi və əməkdaşları Nazirliyin yaradılmasının 16-cı il dönümü münasibəti ilə Fəxri Xiyabana gələrək ümummilli lider Heydər Əliyevin xatirəsini ehtiramla yad etdi. Məzarı önünə əkil qoyuldu. Görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın da xatirəsi anıldı. Məzarın üzərinə gül düzüldü. Sonra Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarına keçmiş şəhidlərin məzarı üzərinə gül, Əbədi Məşəl abidəsinin önünə əkil qoyuldu. Daha sonra 2018-ci ilin yekunlarına dair kollegiya iclası keçirildi. Bildirildi ki, bu il baş verən meşə yanğınları zamanı 1250 hektara yaxın meşə sahəsi mühafizə olunub. Yanğınların söndürülməsi zamanı 118 dövlət obyekti, 306 özəl, 292 çox mənzilli bina, 527 fərdi ev, 492 yardımcı tikili, 468 müxtəlif təyinatlı texnika mühafizə olunub. 2017-ci il müvafiq dövrü ilə müqayisədə yaşayış sahəsində baş verilmiş yanğınların sayı 74 hadisə azalmış, mühafizə olunan tikili sahəsi 105 min kvadrat metr artmışdır. Meşə sahələrində 9 yanğın hadisəsi qeydə alınmış, 1250 hektara yaxın meşə sahəsi, həmçinin 2500 hektara yaxın taxıl zəmisi yanğından mühafizə olunmuşdur. Respublikanın pambıq əkilən rayonlarında zavod və məntəqələrin, eləcə də pambıq tarlalarının yanğın təhlükəsinin təmin olunması məqsədi ilə yanğın texnikası və şəxsi heyətin növbə çəkmələri təşkil olunmuş, hesabat dövründə cəmi 2,7 ton pambıq yanmış, xeyli miqdarda pambıq tarlaları yanğından mühafizə olunmuşdur. Kollegiya iclasında Badamdar sürüşmə sahəsindəki son vəziyyətə də aydınlıq gətirildi. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov bildirdi ki, ərazidə sürüşmənin və qurun sularının aradan qaldırılması istiqamətində əlavə 5 drenaj quyusunun qazılmasına başlanılıb. Badamdar 20-ci sahə avtomobil yolu boyu və ona bitişik ərazidə sürüşmə sahəsində aparılmış monitorinq zamanı yamacın mühəndis geoloji şəraitində kəskin dəyişiklik baş verdiyi müəyyən edilmiş, görülmüş tədbirlər nəticəsində yeraltı suların səviyyəsi 60-65 metr endirilmişdir. Həmçinin əraziyə daxil olan yeraltı suların məhsuldarlığının çox olduğunu nəzərə alaraq əlavə 5 drenaj quyusunun qazılmasına başlanmışdır. Bakı şəhərinin Soraxanı rayonu ərazisində sürüşmə, uçqun və yarğan əmələ gəlmə prosesləri Xətai rayonunun Əhmədli Günəşli sahəsində baş verilmiş sürüşmə, Sabunçu rayonunun Maştağı qəsəbəsi ərazisində qurun sularının qalxması, həmçinin Şamaxı şəhərinin 48-ci məhəlləsində torpaq sürüşməsi nəticəsində fərdi yaşayış evlərinin təhlükə yaranması ilə əlaqədar araşdırmalar aparılmış və problemin həlli yolları barədə təkliflər hazırlanaraq Nazirlər Kabinetinə təqdim olunmuşdur. İclasda bildirildi ki, tikintidə təhlükəsizlik məqsədi ilə Nazirliyin əməkdaşları tərəfindən 4800 obyektdə yoxlamalar aparılıb. Tikintidə təhlükəsizliyə nəzarət məqsədi ilə təyinatından asılı olmayaraq fiziki və hüquqi şəxslər tərəfindən tikinti işləri aparılan 4800 obyektdə tikinti norma və qaydalarının tələblərinə, layihəyə uyğunluğuna, təhlükəsizlik tədbirlərinin yerinə yetirilməsinə əməl olunmasının, görülən işlərə texniki və müəllif nəzarəti aparılmasının təmin olunması ilə əlaqədar dövlət nəzarət qaydasında yoxlama işləri aparılmışdır. Aşkar olmuş nöqsanların tikinti işlərinin dayandırılmadan aradan qaldırılması barədə icrası məcbur olan 6 göstəriş, tikinti işlərinin dayandırılması qaydasına əsasən tikinti işləri zamanı pozuntuların qarşısının vaxtında alınması, aradan qaldırılması üçün 747 ədəd tikinti obyektinə tikinti işlərinin dayandırılması barədə qərar verilmişdir. Tədbirin sonunda Nazirliyin 13 illiyi münasibəti ilə bir sıra əməkdaşlar mükafatlandırıldı.